Reala baxırsınız, biz sizə Zəngilanın Ağalı kəndindən xəbər veririk. Bugün burada Zəfər yürüşü turniri keçirilir. Gənclər və İdman Nazirliyi ilə Azərbaycan Triatlon Federasiyasının birgə təşkil etdiyi turnirdə idmançılar triatlon, duatlon və uşaq qaçışı yarışı növlərində mübarizə aparırlar. Hazırda isə mənim yanımda Gənclər və İdman Nazirliyinin mətbuat katibi Qabil Mehdiyev var. Qabil müəllim, xoş gördük sizi. Bizə zəhmət olmasa bu turnir barədə məlumat verərsiniz. Xoş gördük. Bugün əlamətlər bir hadisədir. İşğaldan azad olunmuş və ilk məsunlaşmış məntəqə yaşamış yaşayış məntəqəmiz olan Ağalıda Zəfər qaçışı turniri təşkil olunur, Zəfər yürüşü turniri təşkil olunur və bildiyiniz kimi biraz öncə triatlon turnirinə start verildi, üzücülük mərhələsinə. Ardınca isə velosiped yarışı və ondan sonra qaçış mərhələsində davam edəcək. Onun ardınca isə duatlon və uşaq qaçışı mərhələsi ilə davam edəcək. Və bu gün doğrudan da tarixi bir hadisədir ki, 30 ildən sonra Şərqi Zəncazır bölgəmizdə idman qayıtdı, deyək. Çox sağ olun Qabil müəllim, təşəkkür edirik. Qeyd edeyim ki, mənim müsahibim Gənclər və İdman Nazirliyinin mətbuat katibi Qabil Mehdiyev idi. Biz sizə Zəngilanın Ağalı kəndindəki Zəfər yürüşü triatlon turnirindən xəbər veririk. Bizdən hələlik bu qədər. Reallı qalın, reallı izləməyə davam edin.